Bu məqsədimizə çatmaq üçün bir vasitədir. And içmişəm ki, dərmanı tapacağım. İstənilən yolla. Necəsiz uşaqlar? Biz demək olar ki, nazik bir ipdən asılıyıq. Qığılcın virusuna qarşı dözümlü olmaqla siz bəşəriyyətin sağ qalmaq üçün ən yaxşı şansına çevrilmişsiniz. Bu qapının arxasında yeni həyatınızın başlanğıcı sizi gözləyir. Hey, Thomas! Başqa labirintlər də var imiş. Sən səd barədə nə xatırlayırsan? Məni labirintə göndərmişdilər. Gözümün qarşısında dostlarımın necə öldüyünü gördüm. Başa düşməyə çalışıram. Nəyi başa düşməyə? Kimin tərəfində olduğunu. Onlar nəsə gizlədirlər. Yox, Thomas, sən bunu bilmirsən. Bura səddir. Onlar bizə yalan deyiblər. Biz heç yerə qaçmamışıq. Thomas! Labirinti başa düşdük, amma bayırda səhrada siz bir gündə sağ qala bilməzsiniz. Tez ol, Thomas! Thomas, qaç, qaç! Thomas, tez ol! Bu yerlərə nə olub belə?